великий народе великої країни. Ukrayna prezidenti Vladimir Zelenski ölkəni tərk edən və ya getməyi planlaşdıran bütün dövlət qulluqçularına müraciət edərək onları 24 saat ərzində geri qayıtmağa çağırıb. Çünki xalq onlara ölkəni idarə etməyi və onu qorumağı əmanət edib deyə dövlət başçısı bildirib. Mən ölkəni tərk etmiş və ya yaxın gələcəkdə bunu etməyi planlaşdıran bütün dövlət nümayəndələrinə, dövlət qulluqçularına, bütün səviyyələrdə olan xalq deputatlarına müraciət edirəm. Ukrayna xalqı sizə təkcə dövləti idarə etməyə deyil, həm də onu qorumağa etibar edib. Belə bir vəziyyətdə bizimlə Ukrayna xalqı ilə birlikdə olmaq sizin birbaşa borcunuzdur. İndi sizi 24 saat ərzində vətənə qayıtmağa və Ukrayna ordusu ilə, diplomatiyamızla, xalqımızla birlikdə çiyin-çiyinə dayanmağa dəvət edirəm. Zelenski Telegram kanalında yayınladığı video müraciətdə belə bildirib. Zelenski eyni zamanda daha əvvəl Ukraynanı tərk etmiş oliqaxlara müraciət edib. O bildirib ki, bugün hər kəs Ukrayna vətəndaşı kimi sınaqdan keçirilir. Prezident iş adamlarını belə bir sınaqdan ləyaqətlə keçməyə çağırıb. Sizin gücünüz pulunuzda, təyyarələrdə deyil. Göstərə biləcəyiniz vətəndaş mövqeyindədir. Xalqınıza və ölkənizə qayıdın. Hansıların ki sayəsində fabriklər aldınız, sərvətlər topladınız. Dövlət başçısı əlavə edib. Vladimir Zelenski həmçinin ölkə mediasına müraciət edərək onları ölkədən qaçan sahibləri üçün deyil, Ukrayna üçün işləməyə çağırıb. Кроками її практично перемогли. В цей складний час сильний український народ проявив свої найкращі